Namiq Nəcəfov, SSR idman ustası, beynəlxalq dərəcəli hakim. Fəxrəddin Cabbazovun ən yaxın dostlarından biri olmuşsunuz və bizim milli qəhrəmanımızı necə xarakter edərdiniz? Yəni, o dövrün belə bir şəxsinlə bu dövrün gənclərini və bu dövrün insanlarını necə xarakter edərdiniz? Fəxrəddin Cabbazov haqqında çox söz demək olar. Fəxrəddin ən layiqli insani keyfiyyətləri olan bir insan idi Fəxrəddin Cabbazov. Az danışan, çox iş görən bir yoldaş idi. Ağır atletika məşqlərinə həmişə məsuliyyətlə yanaşırdı, çox bədəni aparırdı özünü. Dinamo cəmiyyətində Mirzə müəllimin başçılığı altında onun ən sevimli tələbələrindən biri idi. Ən müsbət keyfiyyətlərindən biri onun təvazökarlığı idi. Heç vaxtı elədiyi yaxşılığı, yaxşı hərəkəti çalışardı ki, onu deməsinlər, üzə vurmasınlar, utanırdı elə keyfiyyətlərindən. Ağır atletika idmanından başqa sambo güləşi ilə də məşğul olurdu. O qədər istedadlı adam idi ki, orada da yaxşı nəticələr qazanmışdı. Fəxrəddin Cabbazov qəhrəman olmaq üçün elə bil ki, dünyaya gəlmişdi. Bizim aramıza Allah-u Teala onu bəxş eləmişdi. Və biz xəbər çatırdı bizə ən ağır dəqiqələrdə, ən ağır işlərdə, ən təhlükəli sahələrdə o öz iştirakını heç vaxt əsirgəmirdi. Çalışırdı vətən üçün. Biz hiss eləyirdik onu. Bizim hamımızdan o barədə o yüksəkdə dayanırdı. Bizim də borcumuz odur ki, yarışı keçirtməkdə iştirak eləyirik. Yarışı keçirilməsində də çox təşkilatlar var. Bakı İdman İdarəsi var. Gənclər və İdman Nazirliyi, Federasiya, Zirvə İdman Klubu çox yaxından bizə kömək eləyirlər yarışın keçirilməsinə. Əlbəttə, milli qəhrəmanın xatirəsini əbədiləşdirmək üçün bu da bir bizi sakitləşdirən bir işlərdir ki, bizi görürük. Allah rəhmət eləsin. Fəxrəddin Cabbazov çox layiqli vətəndaş idi. Cəbrəlov Tofiq Əlioğlu. Fəxrəddin Cabbazov elə bil ki, deyiri bir insan idi. Məşqdə olduğu kimi, ciddi olduğu kimi, dostluğa da çox ciddi idi. O güləndə elə bil ki, bayram idi. Biz özümüz təəccüblənirik ki, bu güldü ya, günəş çıxdı deyəsən. O alın yazısı idi, yazılmalı idi. Elə bil ki, bu pak, təmiz, şəffaf, düz adam idi. Bu, doğrudan da şəhidliyi zirvəsinə çıxdı. Biz fəxr eləyirik ondan ki, iki qat fəxr eləyirik. Birinci, Azərbaycan vətəndaşıdır. İkinci də ki, idmançı olub. Onun üçün də iki qat biz sevinirik ki, üç qat sevinirik ki, bizim dostumuz olub, yoldaşımız olub. Sağ olsun Azərbaycan televiziya şirkəti, zirvə klubu ki, çox qayğı, diqqət və qayğı göstərirlər. Hər cəhətdə, istər mənəvi, istəyir maddi, hər il yarışını keçirdirik. Artıq indi bu yarış artıq beynəlxalq səviyyə çatıb. Biz buna fəxr eləyirik, həm də sevinirik. Cabbazov Şəmsəddin, İbrahim oğlu, milli qəhrəman Fəxrəddin Cabbazovun qardaşıyam. Təbrizdən əlim, sizin qardaşınız haqqında, bizim həm də milli qəhrəmanımız haqqında çox xoş sözlər səsləndirir. Sizə dostlara, ümumiyyətlə, bu şəxsi tanımayan yoxdur. Bu, bizim üçün də böyük bir önəmli insan olub, yəni Azərbaycan tarixi üçün də böyük bir fəxirli insan olub. Yəni, siz onun haqqında deyilənləri bir qardaşı olaraq öz dünyasını dəyişmiş belə bir milli qəhrəmanımızdan fəxr edirsinizmi və belə bir yarışın mütəmadi olaraq təşkil olmasında kimlərə təşəkkür edirsiniz? Bu deyilənləri nəzərə alsaq, mən bu deyilənlərlə razılaşır və bu rəhmətli haqqında deyilən tək mənim qardaşım haqqında yox, bütün milli qəhrəmanlar şamil edilsə daha yaxşı olardı. Mən bir daha Zirvə İdman Klubu ASV-nin rəhbərinə bu yarışın keçirilməsində olan köməkliyə görə onlara təşəkkürümü bildirir və arzu edirəm ki, bu yarış ildən ilə davam eləsin. Hörmətli prezidentimizin cəmiyyətlərin bizə olan yardımı imkan verir ki, beləncə bir qəhrəmanları yaddan çıxarmayaq. Təşəkkür edirəm. Sağ ol, çox sağ ol.